Əziz dostlar, hamınız uca Allaha salamı ilə və İslamın təhiyyəti ilə salamlayırıq. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu. Sonra şükürlər olsun Allaha ki, bizləri bir daha bir araya gətirmişdir və uca Allahdan istəyirəm ki, bizləri burada bir yerə topladığı kimi qiyamət günü Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hovuzun ətrafında toplayıb, onun mübarək şərafətli əlindən su alıb içib və bir daha susamayan mömin qullarından etsin. Və həmçin uca Allahdan istəyirik ki, bu məclisimizi öz dərgahında xeyirli elm zikir məclislərindən yazsın və bizləri qalxarkən bağışlanan qullarından etsin. Və bugünkü məclisimizdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsində varid olan çox əzəmətli bir hədis barədə danışacağıq. Hədis tohid məsələsində ünvan hədislərdən sayılır, dönüş yeri sayılan hədislərdəndir. Hədis həm Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin, həm dinimizin, həmçin də bu ümmətin fəzilətinə dəlalət eləyən bir hədisdir. Həmçinin tohid barədə bir neçə dəyərləri öz içinə almış bir hədisdir. Və baxmayaraq ki, bu hədisi biz daima eşidirik, lakin bunun şərhi barədə, üzərində düşünmək barədə həmişə bizim buna ehtiyacımız vardır. Və çünki həqiqətən də əgər bu hədisi bir müsəlman öz həyatında gerçəkləşdirərsə, artıq tohidi gerçəyi bir şəkildə təhqiq eləmiş olur. Əgər bir kəs də tohidi gerçəyi bir şəkildə öz həyatında təhqiq eləyərsə, həmin insanın aqibəti ağacları altından çaylar axan cənnətdir və nəinki ağacları altından çaylar axan cənnətdir, hətta o cənnətə sorğu sualsız və hesabsız girmək fəzilətinə nail olması deməkdir. Belə ki, Abdullah ibn Abbas radiyallahu anhu rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm belə dedi: Urdət aleyyə əl-umam. Bir zaman mənə ümmətlər göstərildi. Bir zaman mənə ümmətlər göstərildi. Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatında baş verən qeyri-adi hadisələrdən də biri ondadır ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə gələcəkdə baş verən şeylər nəinki xəbər verilmişdir, hətta bəziləri göstərilmişdir. Həmin o göstərilən şeylərin də böyük əksəriyyəti Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Mərazda olarkən göstərilmişdir. Və deyir ki, bir zaman mənə ümmətlər göstərildi. Fəraaytun nəbiyyə və məahur ruhd. Mənə deyir, bir Peyğəmbər göstərildi, onun yanında ruhd sayda adamlar var idi. İnşallah bu kəlmələrin bir-bir üzərində dayanacağıq. Və nəbiyyü məhu ər-racülü və ər-racülən. Elə bir Peyğəmbər gördüm ki, onun yanında bir və yaxud da iki kişi var idi. Yəni dəvət elədiyi cəmi bir və iki kişi olmuşdu. Daha doğrusu onun dəvətini icabət eləyən. Və nəbiyyü və leysə məhu əhəd. Elə bir Peyğəmbər də var idi ki, onun yanında heç bir nəfər də olsun belə yox idi. Peyğəmbər qiyamət günü gəlib, hər kəs öz ümməti ilə, eləsinin yanında 3-5 nəfər, eləsinin yanında 2 nəfər, bunun yanında heç kəs yoxdur. Təkcə olaraq gəlib, yəni qövmündən heç kəs buna icabət etməmişdir. Və sonra buyurur ki, İz rufi əli səvadun azimun fəzanantu ənnəhum ümməti. Sonra deyir, mənə böyük bir toplum göstərildi və mən elə zənn etdim ki, həmin o toplum mənim ümmətimdir. Fəqilə li hədə Musə və qovmuhu. Sonra isə mənə deyildi ki, bu Musa və onun qövmüdür. Bu Musa və onun qövmüdür. Walakin unzur ilal ufuq fa nazartu fa iza sawadun azim. Və mənə deyildi ki, üfüqə bax və mən üfüqə baxdım və orada çox böyük bir toplum gördüm. Üfüq deyildikdə də nəzərdə tutulan inşallah yenə hədisin şərhində gələcək. Yəni gözün görəcəyi məsafə qədər, yəni gözün görəcəyi məsafənin bitdiyi yerə üfüq deyilir. Və deyil mənə deyildi ki, üfüqə bax və baxdım orada çox əzəmətli böyük bir toplum gördüm. Fəqilə li unzur iləl ufuqül əxər. Sonra dedilər ki, digər tərəfdə olan üfüqə nəzər sal. Yəni sağ tərəfə baxır, belə deyə, görür ki, bir sonu bitəcək qədər bir toplum var. Sonra deyilir, digər tərəfə bax. Digər tərəfə baxır, yenə də həmin qədər insan toplumu göstərilir. Fəqilə li hədihi ümmətuk. Və mənə deyildi ki, bu sənin ümmətindir. Sonra görün Peyğəmbər sallallahu aleyhi və səlləmə bu fəzilət artıq verildi. Hansı ki başqa heç bir peyğəmbərə verilməmişdi və gördü ki, ən çox ümmətlə gələn Musa peyğəmbərdir, lakin bunun qövmünün yanında Musa peyğəmbərin cəmaatının sayı çox azdır. Və bu özü özlüyündə bir fərəhdir Peyğəmbər sallallahu aleyhi və səlləm, bir şərəfdir, bir necə deyim, fəzilətdir ki, Allah Taala o fəziləti başqa peyğəmbərlərə müvəffəq eləməmişdir. Və bundan üstəlik görün Allah Taala Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə mələklər vasitəsilə necə müjdəliyir. Və buyurur ki, وَمَعَهُمْ سَبُعُونَ أَلْفًا يَدْخُلُونَ الْجَنَّةَ بِغَيْرِ حِسَابٍ وَلَا عَذَابٍ. Və onların içində 70 min nəfər vardır ki, onlar cənnətə sorğu sualsız
və əzabsız olaraq girəcəklər. Və təbii ki, bu kəlmə özü-özlüyündə sahabələrdə bir təəccüb yaradır. Təəccüb o yöndən ki, onlarda maraq oyadır ki, görsünlər o kəslər kimlərdir. O kəslər kimlərdir ki, Allah Taala bu boyda onlara fəzilət vermişdir. Nəinki cənnətə girmək, hətta cənnətə sorğu sualsız və əzabsız olaraq girəcəklər. Thumma nahada fadakhala manzilahu. Deyir sonra Peyğəmbər sallallahu alayhi və sallam öz evinə, mənzilinə daxil oldu. Fa khadan nasu fi ulaik allazina yadkhuluna al-jannata bighayri hisabin wa la azab. Sonra deyir insanlar başladılar öz aralarında, yəni sahabelər başladılar öz aralarında mübahisə eləməyə ki, görəsən o 70 min nəfərdən ibarət olan toplum kimlərdir? Fəqalə bəduhum, onlardan bəziləri bu qənaətə gəldilər və dedilər ki, fələəlləhum əllədinə sahibu Rasuləllahi sallallahu aleyhi və səlləm. Dedilər ki, ola bilsin ki, onlar Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sahabələrdir. Ona sahabəlik eləyən, ona yollaşdıq eləyən, ona silahdaşdıq eləyən, ona havarilik eləyən o insanlardır ki, onlar cənnətə sorğu sualsız və əzabsız olaraq girəcəklər. Və qalə bəduhum, fələəlləhum əllədinə vülidu fil-islami fələm yüşriku billəhi şeyə. Və deyir ki, ola bilsin ki, onlar o kəslərdir ki, İslamda dünyaya gəliblər, yəni cahiliyyəti görməyiblər və Allaha heç bir şey şərik qoşmayıblar. Və sahabələr tohidə, şirkə bulaşmamağa o qədər böyük önəm verirdilər ki, ondan dolayı bu qənaətə gəldilər ki, ola bilsin ki, onlar yalnız o kəslər ola bilərlər ki, İslamda dünyaya gəliblər, baxmayaraq ki, cahiliyyət vaxtında olan şeylər bağışlanır, lakin onlar heç cahiliyyət belə görməmişdilər, nəinki Allaha şərik qoşmaq. Və dəkəru əşyə. Və deyir, onlar beləcə cürbəcür variantlar söylədilər ki, görəsən onlar bulardı, görəsən onlar bu kəslərdir. Fəxərəcə əleyhim Rasulullah sallallahu aleyhi və səlləm fəqad. Deyir, ondan sonra Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onların yanına gəldi və belə dedi. Məllədi təxudunə fi, sizin üzərində mübahisə etdiyiniz şey nədir? Fəxbaruhu, deyirlər ki, Allah Rasulü, bu məsələ barədə biz mübahisə edirik. Fəqalə, humulləzinə lə yərqunə və lə yəstərqun. Onlar o kəslərdir ki, nə rüqiyə etməzlər, nə də rüqiyə tələb etməzlər. Hədisin bu kəlmələri barədə dayanacağıq, burada əslində bir işgəl vardır. Deyir ki, onlar o kəslərdir ki, onlar nə rüqiyə etməzlər, nə də rüqiyə istəməzlər. Və lə yətətayyarun və onlar quş uçurtmazlar. Quş uçurtmazlar, burada lüğəti mənası gəlir sözün, amma həqiqi istilahı mənacan tərcüməsi odur ki, uğursuzluğa inanmazlar. Niyə görə deyilir ki, onlar quş uçurtmazlar, məhz bu söz gəlir, tatayır sözü gəlir, o barədə də inşallah hədisin şərhində üzərində dayanacaqlar. Və alə rabbihim yətəvəkkəlün və onlar yalnız və yalnız Rəblərinə təvəkkül eləyənlərdir. Demək, cənnətə sorğu sualsız və əzabsız girən insanları Peyğəmbər s.ə.v. vəsf eləyərək üç sifətdə vəsf elədi. Kim təkrar eləyə bilər o üç sifəti? Rüqiyyə etməzlər, uğursuzluğa inanmazlar. Bir də ki, bir də bir şey demədim, lə yəqtəvun. Bəli, hədisin bir hissəsi unuduldu, gəlib ki, oradadır və onlar odla müalicə eləməzlər. Odla müalicə eləməzlər. Dörd sifətlə onlar vəsf olunurlar. Bu dörd sifətin dördü də nəyə dəlalət edir? Tohidə. Nəinki tohidə, tohidin gerçəkləşməsinə. Çünki bu adı çəkilən şeylərin bəziləri zaten icazəlidir. Lakin onların qəlbində Allaha olan təvəkkül, yəqinlik o qədər güclüdür ki, onlar hətta bu icazəli olan şeylərin belə bəzilərindən çəkinərlər ki, qəlblərində Allaha olan yəqinliklərindən dolayı. Buna misal çəkmək olar İbrahim Peyğəmbəri, hansı ki o, tohid imamı sayılır. Tohid imamı sayılır. Baxmayaraq, bütün Peyğəmbərlər tohidə çağırıb, lakin onu tohid əhlinin imamı olaraq bildirirlər. Çünki o vaxt ki, ona Cəbrail əleyhissalam gəlir, hətta rivayətlərdə gəlir ki, Cəbrail əleyhissalam onun yanına gələndə o mancanaqdan tullanan vaxtı olur. Bilirsiniz, İbrahim Peyğəmbəri odda yandırmaq üçün elə böyük bir tonqal qalayırlar ki, sonra qüdrətləri çatmır ki, İbrahimi o tonqalın üstünə atsınlar. Və fikirləşirlər, deyirlər ki, hə, bunu ancaq mancanaqla ata bilərik. Mancanağa bağlayırlar, mancanaq da bilirsiniz, yəni döyüş vaxtı istifadə olunan silah növlərindən ki, üzərinə ağırdaş qoyub qalaları sətmək üçün atırdılar. Və onu mancanağa qoyub atanda göydə Cəbrəl əleyhissalam gəlir onun yanına. Görün, oradan ora nə qədər məsafədir? Çox az məsafədir, yəni saniyələrdir ki, artıq o mancanaqdan qopub odun içinə düşəcəyinə qədər və artıq odun üstünə gedir. Odun üstünə gedir. Baxın, Subhanallah, onun qəlbində olan Allaha etimadına,
qəlbində olan yəqinliyinə, təvhidinin gücünə, Rəbbi barədə olan güvəninə və Allah barədə olan arxayınçılığına bir sözlə o anda belə artıq yəni odun içinə gedir. Başqa variant yoxdur. Atıblar göydədir, gedir. Və Cəbrail əleyhissalamı da bilir ki, göndərən kimdir? Allah. Mən Cəbrail əleyhissalam özü başına gələrdi. Mələklər itayətlən kənara çıxmırlar. Onlar ancaq və ancaq əmr olunanı eləyirlər. Və İbrahim əleyhissalam bilirdi ki, Cəbraili göndərən onun Rəbbidir. Lakin buna baxmayaraq, bu yolda Allahın dininə, təkliyinə çağırmaqdan dolayı başına gələn imtihan, bəla, müsibətdir deyə və həmçində Allaha olan güvənindən dolayı o anda belə, o saniyələr içində belə yenə də nədir, qorxuya qapanmır və qəlbi Allaha yəqinlikdən zəifləmir və deyir ki, hasbunallah, hasbiyallah və ni'məl vakil. Allah mənə yetər və o necə də gözəl vəkildir. Hansı ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin səhabələrdə Məkkə müşrikləri, qəbilələri toplayıb onların üzərinə gələndə ki, onlara deyirlər ki, insanlardan qorxun, çünki onlar hamısı sizə tərəf toplaşıb gəlirlər. Allah təala ki, bu onların daha da imanını artırdı. Və dedilər ki, Allah bizə yetər və o necə də gözəl vəkildir. Və Allah təala da onun bu yəqinliyinə görə onu nə ilə mükafatlandırdı? Allah təala artıq o dünyada Allah təala qoyduğu kövnə qanunu olan, başqa sözlə desək fiziki qanun olan odun yandırmasını Allah təala dəyişir. Allah təala bu dünyada kövnə olaraq qanunlar qoymuşdur ki, odun adəti yandırmaqdır, bıçağın adəti kəsməkdir, dəryanın adəti batırmaqdır, qərq eləməkdir. Düzdürmü? Allah təala lakin görsən ki, bəzən bir övliyalarına qarşı o qanunları dəyişir. Onlara kəramət olaraq, onların imanının yəqinliyinin gücünə görə. Və Allah təala o da deyir ki, İbrahim üçün sərin və salamat ol. Sərin, yəni ki, yandırmağın əksi salamat tut ki, sərinliyi ilə belə İbrahimə əziyyət verib onu üşüdməsin, soyutmasın. Və ona görə də buradakı insanlar da bu dörd sifəti içində cəm eləyən insanlar da bəzən Allahın onlara icazə verdiyi şeyləri belə Allaha olan təvəkküllərinin yəqinliyindən tərk eləyirlər. Görsən, elə adam var ki, elə haçan görürsən, deyir, mən üçün dua elə. Mən üçün dua elə. Qaçırlar imamın yanına, xatibin yanına ki, imamda namazda, xütbədə biz üçün dua elə. Qardaşlara deyir, xəstəmiz var, əməliyyatımız var, dua elə. Bu, əslində qəlbi yəqin olan insanların adəti olmamalıdır. İnsan qəlbi Allaha bağlı olan insan bu kimi şeylə bu adətləri tərk eləməlidir. Baxmayaraq icazəlidir, haram deyil bu şey. Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə gəlib cəmi ki, Ömər bin Xattab həcə gedəndə səhabələrlə Ömər bin Xattaba deyir ki, dualarında bizi unutma. Çünki onlar həcə gedirdilər, əzəmətli bir ibadət ardınca gedir. O fürsət hələ mələ düşmür. Dedi ki, biz sizi dua elə. Amma insan hər hansı bir sıxıntıya düşübsə, onun sıxıntılı vaxtı ən yaxşı olanı özü üçün dua eləməlidir. Ona görə Allah Taala buyurur ki: "Və men yucibul muddarra izada." Çətinlik halında, sıxıntı halında, məcburiyyət altında olan insanın duasına Allahdan başqa kim cavab verər? Və alimlər deyirlər ki, məcburiyyət altında olmaq, sıxıntı içində olmaq, hansı ki başqa insan heç bir çıxış yolu yoxdur, bu vəziyyət elə özü duaların qəbul olma səbəblərindəndir. Əksinə ağıllı mömin, fəhimli mömin elə bir vəziyyətindən əksinə istifadə eləməlidir. Başqa istəyəcəyi şeylərdə o halında fürsətdən istifadə edib istəməlidir. Çünki əgər Allahdan onu çıxılmaz bir vəziyyətə salıbsa, onun duasını eşitmək istəyir. Və eşitmək istəyir və onun duasını qəbul edəcək. Çünki deyir ki, məcburiyyətdə qalanın duasını Allahdan başqa kimdir cavab verə? Allahdan sənin duana cavab vermək istəyir. Əksinə sən onda özü üçün başqa ehtiyacları bu deyilə. Şəfalarını dilə, yardımını istə, hətta başqa digər qardaş, müsəlman qardaş bacıları üçün də dua elə gəl. Çünki o fürsətdir, duaların qəbul olan bir vaxtıdır. Yoxsa başqasının yanına qaçmağa ehtiyacı yoxdur. O da sənin kimi bir quldur. Alimlər deyir ki, insanın başqasına dua elətdirməyi onda arxayınçılıq yaradır. Onda səhlənkarlıq yaradır. Başqasında da arxayınçılıq yaradır ki, deyir, yəqin ki, mənim dualarım daha qəbuldur. Mən ondan daha əfsələm ki, o məni özündən daha xeyirli görür ki, gəlib mənə deyir, dua elə. Olmaz belə şeylər. Yaxşıdır ki, insan bu adəti tərk etsin və özü üçün dua eləsin. Ona görə bəyənilmir qruplarda yazmaq ki, filan qardaşa dua eləyin, imama yaxınlaşıb demək ki, dua eləyin. Bu sələfin adətindən deyildir. Baxmayaraq icazəlidir, nadir hallarda eləmək olar. Lakin bunu adət halına gətirmək devrimizin bidətlərindən sayılır. Demək, dedi ki, onlar o kəslərdir ki, rüqiyə etməz və yaxud da etdirməzlər. Odla malcə eləməzlər, uğursuzluğa inanmazlar və yalnız öz rəblərinə təvəkkül eləyərlər. Və sahabələr adətindən dolayı, baxmayaraq ki, onlar hər işdə, xeyirdə yarışmağa çalışırlar, bu fürsəti də onlardan biri hamısını qabaqlayaraq dərhal
öncəliyib və deyir ki, Uqqaşa İbni Muhsin deyir ki, ey Allah Rasulu, dua elə mən onlardan olum. Çünki gördük ki, bu fəzilət var, artıq ümmətin içində bu bir fəzilət var, Allah Allah bunu verib və Peyğəmbər s.ə.v-də duası müstəhəbdir və deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm cavabında deyir ki, "Əntə minhum." Deyir, "Sən artıq onlardansan." Sonra "Summa qama raculun axar fa qala udullaha an yec'alani minhum." Başqa bir kişi də qalxıb deyir ki, "Ey Allahın Rasulu, dua ilə Allah'a məni də onlardan etsin." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Səbaqaka Uqaşa." Deyir, Uqaşa səni bu işdə qabaqlamışdır. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Hədisin mətni bitmişdir. Hədis Buxari də keçir. Müslümdə də keçir. Lakin hədisin burada keçən ləfsi Müslümə aid olan ləfsidir. Baxmayaraq, eyni hədis Buxarda da Müslümdə keçirsə, heç də bu o deməkdir ki, bu hədislərin arasında fərqi yoxdur. Hətta Buxarın özündə bir hədis bir neçə ləfslə keçir. Yəni, eyni sənədə söykənən hədisdir, lakin bir neçə ləfslərlə keçir. Həmçinin Buxarı Müslümün arasında da ləfs yönündən fərqliliklər olur. Bu hədisdə keçən Lə yarquna sözü təkcə Müslümdə keçən bir ləfsdir və alimlər o ləfsi şaz sayırlar, qəbul etmirlər. Deyirlər ki, necə ola bilər ki, rüqyə edən bu 70 min nəfərin içində olmasın, hansı ki, o 70 min nəfərin başı Peyğəmbər sallallahu əleyhi və səlləmdir. O özü də rüqyə eləyib. Yəni onu gəlir orada əslində gələn hədisin bu ləfsində olandır ki, az ki Buxarıda gəlir, lə yəstərqun. Deyir ki, onlar rüqyə tələb etməzlər. Bu da az öncə dediyimiz kimi dua istəməyə oxşar bir əməldir ki, yəni insanın tam, hansı ki tam yəqin olmamasına dəlalət eləyə bilər. Orada gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ki, mənə deyir, ümmətlər göstərildi, onların içində ar-ruheytu və yaxud da ar-ruhtu vardı. Bu kəlmə ərəb dilində 3-dən 10-a qədər olan saya dəlalət eləyir. Ar-ruh deyilirsə, ola bilsin orada 3 nəfər olub, ola bilsin 5 nəfər, 6 nəfər, 7 nəfər, 9-a qədər ola bilər. Say tam bəlli deyildir, ərəblərin adətindən. Biz deyirik 3-5 nəfər. O da o kimi ona oxşar sözlərdəndir. Üfüq sözü burada, bunu hansı ki hədisin mətnində biz izah elədik. Üfüq sözünün gəlməsi ona dəlalət edir ki, gözün görəcəyi qədər məsafə. Yəni biz baxırıq üfüqə, məsələn günəşin batmağının çıxdığı yeri görürük ya. Ora qədər gördüyümüz yer biz üçün nə sayılır? Üfüq sayılır. Şeyx İbn Hüseymin, Allah ona rəhmət eləsin və bütün alimlərimizə deyir ki, bu hədisdən görsəndiyi kimi Allah Taala Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə ümmətləri göstərmişdir. Yəni ki, o ümmətləri görmüşdür. Ümmətləri görmüşdür və onları peyğəmbərləri ilə bərabər görmüşdür. Ona görə deyir ki, mən gördüm bir peyğəmbər yanında 3-5 nəfər adam. Gördüm bir peyğəmbər yanında 1 və 2 nəfər adam. Və bir sonra deyir, mənə bir toplum göstərildi. Elə bildim o mənim ümmətimdir. Sonra deyirlər ki, bu Musa və onun ümmətidir. Və deyir ki, o hədisin o ləfsizə gəldikdə ki, elə bir peyğəmbər göstərildi ki, onun yanında bir və yaxud da 2 kişi var idi. Deyir, bu da o deməkdir ki, onun qövmü ona icabət etməmişdir. Qövmü ona icabət etməmişdir. Və bu da həqiqətən də çox qəribə bir haldır ki, bir elçi göndərilir, bir peyğəmbər göndərilir. Hansı ki, Quran-ı Kərimdə Allah Təala onların halı barədə neçə-neçə ayətlərdə xəbər verir. Onlardan heç bir ücret istəmir, onlardan heç bir əcir istəmir, özü üçün heç bir şey istəmir. Onlar üçün istədiyi onların öz xeyirlərinə olan bir şeydir ki, deyil, gedin Allaha ibadət eləyin və ona heç bir şey şərik qoşmayın. Nə istəyirsə ondan istəyin. Qohumlara, qonşularınıza, valideynlərinizə yaxşılıq eləyin. Əmanəti qoruyun. Gözəl-gözəl xeyirə və dəyərli əməllərə çağırır. Dəyərli ali əxlaqı, keyfiyyətlərə çağırır öz qövmün. Bundan gözəl nə ola bilər? Müqabilində də heç bir şey istəmir. Də demir ki, gəlin mənə səs verin, gəlin mənim dəstəmə qoşulun, gəlin mənim komandama qoşulun, gəlin gedək çevriliş eləyək. Heç bir də özünə bir şey çağırmır. Çağırdığı nə deyir ki, gedin, demir gəlin, deyir gedin Allaha ibadət eləyin. Və bu peyğəmbərlərin yoludur. Yeganə peyğəmbərlər və bu yolu davam eləyən dəvətçilərdir ki, heç vaxt özləri üçün heç nə istəmirlər. Əksinə, o adamların özləri üçün istəyirlər. Lakin peyğəmbərlər və bu yolu davam eləyənlərdən başqa hansı çağırışına dinləyirsən dinlə, qulaq asırsan az, görəcəksən ki, hər kəs özü üçün çağırır. Hər kəs özü üçün çağırır. Yeganə peyğəmbərlər və haqq dəvətçilərdir ki, onlar yalnız və yalnız Allah üçün çağırıb və onun müqabilində heç bir şey istəmişlər. Bu da həqiqətən təcrübəlidir, təcrübəlidir ki, necə ola bilər ki, cəmi bir və iki nəfər ona icabət eləsin.
və yaxud da çox az sayda insan ona icabət etsin. İndi bunun daha dəhşətlisi görün, Nuh peyğəmbərin hadisəsində keçməlidir. Nuh peyğəmbər barədə Allah təala buyurur ki: "Və məkəsə fihim 1000 sənətin illə 50 amə." Deyir ki, Nuh peyğəmbər 1000 ildən 50 il əski olmaqla qövmünün içində qaldı. Onları dəvət elədi. Neçə il eləyir? 950 il. Adam var bizdə deyir ki, qardaş, mən 2 ildir zövcəmi dəvət eləyirəm, gəlmir. Bəzilədir atamı 5 aydır dəvət eləyirəm, gəlmir. Bəzilədir 5 ildir dəvət eləyirəm, gəlmir. 950 il. 950 il bilsiniz nə deməkdir? Bir əsr. 950 il. 10-15 nəfər, ən azı yəni ki 10-15 nəfərin ömrüdür. Yəni yaşayır 70 il, 80 il sonra ölür gedir, təzədən dirilir 70 il, 60 il yaşayır, ölür gedir. Bu qədər ömür yaşayır onların içində. Özü ən doğru olan rəyə görə bu Nuh peyğəmbərin ömrüdür. Bu Nuh peyğəmbərin dəvət fəaliyyətidir. Deyir onların içində 950 il qaldı. Yəni 950 il onları dəvət elədi. Nə qədər adam ona icabət eləyib? Kim bilir? Hə? Sayın Allahdan başqa heç kim bilmir. Lakin Allah Taala buyurur ki: "Va inni kullama da'avtuhum li taghfira lahum ja'alu asabi'ahum fi adanihim wastaghshaw siyabahum wa asarru wastakbaru istikbara." Deyir ki, mən nə qədər, nə zaman ki onları dəvət elədim, hey çalışdım ki onlar gəlsinlər və sən də ey Rəbbim onları bağışlayasan, lakin deyir onlar barmaqların qulaqlarına tıxadılar. Paltarların başlarına çəkdilər ki, bunu eşitməsinlər və tam təkəbbürlü ilə təkəbbür göstərdilər. Subhanallah, Nuh peyğəmbər nə deyirdi ki olaraq? Deyirdi, gəlin Allaha tabi olun, onun dininə gəlin, bütləri tərk eləyin, o adın özünüzdən ad qoyub adlandırdığınız, ata-babalarınızın ad qoyub adlandırdığı bütləri tərk eləyin, tək olan Allaha ibadət eləyin, Allah da sizi bağışlasın. Lakin deyir, onlar neyin edir? Qulaqların barmaqlarına tıxırdı, eşitmək istəmirdilər. Və paltarların başlarına keçirdib, təkəbbürlü eləyirdilər. Ona görə Allah Taala həmin qövmün halı barədə buyurur ki, az öncə soruşduq ki, onların nə qədəsi iman gətirmişdir. Və mə əmənə məhu illə qalil. Lakin deyir, onunla çox az bir sayda insan icabət elədi. 950 ilin nəticəsi az bir sayda insan ona icabət eləmişdir. Baxın, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem neçə il yaşayıb? 63 il. Onun neçə ilin peyğəmbərliyi eləyib? 23 ilin. 40 yaşından sonra peyğəmbərliyi verilib, 23 il dəvət eləyib. Onun 13 ilin Məkkədə, 10 ilində Mədinədə. Buna baxmayaraq görün Allah da onun dəvətdə nə qədər bərəkət verib. Deyir ki, qəbilələr, qəbilə-qəbilə, toplum-toplum insanlar dinə girdiyi zaman, toplum-toplum insanlar onun dininə qəbul elədilər. Baxmayaraq ki, onunla vuruşurlar, yurdundan çıxartdılar, ölümünə çalışdılar. Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkəni toy bayramla qəbul elədi. Bir gün içində Məkkə cəmatı hamısı İslam'a girdi. Sonra dəstə-dəstə insanlar Peyğəmbər sallallahu aleyhi ve sellem uğurların, nailiyyətləri və onun dininin haqq olduğunu gördükdən sonra dəstə-dəstə toplum-toplum dinə gəlirdilər. Əfvacən Allah təala buyurur. Yəni dəstə-dəstə toplum-toplum. Hansı ki elə peyğəmbər gələcək ki, yanında heç kəs olmayacaq. Heç kəs, bir nəfər də olmayacaq. Eləsi gələcək yanında bir və iki kişi olacaq. Ancaq Allah təala bu görür, nəinki peyğəmbərimiz sallallahu əleyhi və səlləmə, hətta onun ümmətindən elə bir kişilər vardır ki, Allah təala onlara elə bir tərzdə bərəkət vermişdir ki, onların xilafəti dövründə dünyanın yarısı İslam diyarı olmuşdur. Dünyanın, yer üzünün yarısı İslam diyarı olur. Kimdir o xəlifə? Ömər ibn Xattab. Allah ondan və bütün səhabələrdən razı olsun. Qərbçilər deyirlər ki, qərb alimləri, şərqşünaslar deyirlər ki, əgər deyir Ömər 10 il xilafəti olub da, 10 ildə xilafəti olsaydı, yer üzünün hamısı İslamı qəbul eləyəcəkdi. Baxın, bu Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin səhabəsinə verilən bir fəzilətdir, bir şərəfdir. Həmçinin alimlər, səhabələr, yəni yüzlərlə saysaq adları bitən deyildir. Görün, dəvət hara gedib çıxıb? İndoneziya, Malaziya, orada nə cihad olub, nə bir şey. Peyğəmbər sallallahu əleyhi və səlləmin nəinki mücahidləri, nəinki alimləri, nəinki xəlifələri, Peyğəmbər sallallahu əleyhi və səlləmin ümmətinin tacirlərinin əli ilə onlar İslam'a gəliblər. Tacirlərini bilirsiniz nə deməkdir? Bu günləri müsəlman tacirlər insanları dindən çirkindirirlər. Allahın rəhm etdiklərindən başqa.
Lakin o vaxtı tacirlər insanları İslam'a gətirirlər. Nəyləri ilə? Ədalətləri ilə, təqvaları ilə, özlərinə istədiklərin qarşı tərəfə istəyərək, özlərinə rəva görmədiklərin qarşı tərəfə rəva görməyərək, insanlar da baxırdılar, hər kəsin özünə görə bir ağlı var, düşüncə tərzi var, yanaşması var. Və baxırdılar, necə ola bilər bu? Məni aldatmaq imkanı olduğu halda aldatmır. Mənim bu işdə heç bir təcrübəm olmadığı halda, xamlıq etdiyim bir halda o adam mənim bu xamlığımdan istifadə edib məni aldatmır, hiləgəri eləm. Və buna baxıb İslam'a gəlirdilər. Toplum dəstə-dəstə həmin o bu günləri o Asiya ölkələri İslam'a gəlməsi hamısı necə olub ki? Və bu özü bir fəzilətdir. Allah Taala bunu yalnız və yalnız bizim ümmətə vermişdir. Və deyir ki, sonra Peyğəmbər sallallahu əleyhi və səlləmə böyük bir toplum göstərilir və deyir ki, zənn etdim ki, bu mənim ümmətimdir, sevinir buna görə, lakin deyir, sonra ona deyilir ki, xeyr, bu Musa və onun qövmüdür. Və bu da onu göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra ən çox dəvətinə icabət olunan Peyğəmbər Musa Peyğəmbərdir. Musa Peyğəmbər, çünki o da toplum olaraq xalqın Musa Fironun əsarətindən qurtarır deyə, baxmayaraq ki, Bəni İsrail nə qədər haqsızlıq, nə qədər nankorluq eləyirlər, nə qədər nadanlıq, cahillik eləyirlər, inatkarlıq eləyirlər. Ona baxmayaraq, başqa ümmətlər içində ən çox icabət eləyən Musa Peyğəmbərin ümməti olmuşdur ki, ona icabət eləmişdir. Onunla cənnətə girən böyük bir dəstə olacaqdır ki, onlar Allaha heç bir şey şərik qoşmayıblar, Tövratı təhrif eləməyiblər, özlərindən başqalarına aşağı gözdən baxmayıblar bugünkü yahudilər kimi. Aydındır, onlar da Musa Peyğəmbərin qövmü olan, kitab əhlindən olan mömin insanlardır ki, onlar ən böyük dəstəklə İslam'a girəcəklər müsəlman ümmətindən sonra. Və sonra deyil, mənə deyildi, sağa sola baxma, mən gördüm ki, orada çoxlu ümmətlər var və bu da deyil, Peyğəmbər sallallahu aleyhi və səlləmin ən böyük ümmətlə gəlməsinə dəlalət eləyən hədisin sözləridir ki, buradan bizə aydın olur ki, ən böyük ümmətlə cənnətə girən Peyğəmbərimiz sallallahu aleyhi və səlləm olacaqdır. Və sonra deyilir ki, onunla 70 min nəfər olacaqdır ki, o ümmətin içində 70 min nəfər vardır ki, onlar cənnətə sorğu sualsız və əzabsız olaraq girəcəklər. Hədisi başqa bir, daha doğrusu başqa bir hədisdə gəlir ki, hər bir 70 min nəfərin biri ilə də 70 min nəfər cənnətə girəcəkdir. Əslində, bu ümmət üçün 70 min nəfər az say deməkdir, düzdürmü? Hələ qiyamətə qədər nə qədər davam eləcək, Allah bilir. Bugünə qədər də 1444 ildir keçib üzərindən. Allah bilir də nə qədər bu ümmət yaşayacaq və nə qədər artacaq. Ona görə 70 min az saydır. Allahın rəhmətindən deyir ki, və hər 70 min nəfərin biri ilə də 70 min nəfər olacaq. Kim deyər, bu nə qədər say eləyir? 490 min milyon. Bəli, bəli. Bəli, 4 milyard 900 milyon. 4 milyard 900 milyon. Bəli. Sorğu sualsız və əzabsız. Yəni balaca sakit. Balaca say deyil ha. Düzdürmü? Və bu da Allah Taala'nın lütfidir və uca Allahdan istəyir ki, bizləri də onlardan etsin. Və sonra deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem evinə daxil olur və evindən çıxdıqdan sonra və insanların bu iş barədə mübahisə etdiklərini görür və gəlir ki, sonra onlara nə edir, bu məsələdə yol göstərir. Və onların bəziləri deyir ki, bunlar o kəslərdir ki, İslamda doğulublar, Allah heç bir şey şərik qoşmayıblar. Bəziləri deyir ki, bunlar o kəslərdir ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellemə səhab eləyən kəslərdir, lakin Peyğəmbər sallallahu aleyhi ve sellem sonra həmin insanları o vəsiflərlə vəsif eləyir. Birinci deyir ki, yəstərqun və yərqun sözünün arasında fərq var. Yəstərqun rüqyə tələb eləyənlərdir. Hədisin ən doğru olan ləfsi də məhz budur. O ki, qaldı ki, hədisdə keçən Lə yəktəvun odur ki, odla müalicə etdirməzlər. Yaxşı, odla müalicə eləyənlər bu hədisin içində daxildir. Kim deyər? Ha? Ən doğru olan görüşə görə odla müalicə eləmək icazəlidir. Odla müalicə eləmək icazəlidir. Çünki başqa bir səhih hədis var ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin səhabələrindən biri döyüşdə yaralanır və onun qanını saxlaya bilmirlər və o zaman onun
qanın damğa vuraraq saxlayırlar. Damarı yandıraraq qanın saxlayırlar. Bu da göstərir ki, icazəlidir. Əgər odla müalicə eləmək qadağan olsaydı, gələr ki, ləyə yakubunə. Yandırma deyir, ləyə yakitavun. Yakitavun deyir, yandırtdırmazlar. Aydındır. Demək, burada qadağan olan və yaxud da bəyənilməyən hissəsi odla müalicəni tələb eləməkdir. Lakin öz-özlüyündə Allah aləm, yenə deyirəm, ən doğru olan görüşə görə səhv eləmirəmsə, İbn Qeyyimin də tərcih elədiyi budur ki, icazəlidir. Lakin tərk edilməsi daha yaxşıdır. Çünki niyə görə? Odla Allah Taala əzab verir. Odla əzab verir, ona görə odla müalicə tələb etməmək daha yaxşıdır, daha məqsədə uyğundur. Sonra gəlir ki, lə yata tayyarun. Uğursuzluğa inanmazlar və yaxud da quş tutmazlar. Niyə görə orada quş tutmazlar sözü gəlir? Çünki o devirdə yayılan ən böyük uğursuzluq hərəkətləri, əlamətləri onlarda quş tutmaq idi. Məsələn, ərəblərdən biri hansısa, hər hansı bir səfərə çıxmaq istəyirdisə, götürürdü bir quş tutdurdu. Quş sol tərəfə gedərdisə, yaxud da arxa tərəfə uçardısa, deyirlər ki, bu səfər uğursuzdur, o səfəri təxirə salardılar. Yox, önə və sağ tərəfə gedərdisə, ona müəyyən bir adlar qoyaraq, uğur əlaməti kimi qəbul eləyib səfərlərinə və yaxud da işlərinə davam eləyərdilər. Və görsən, bəziləri ərəblərdə o vaxtı cahiliyyət əlamətlərindəndir ki, Şəvval ayına uğursuz ay kimi baxırdılar. Və deyirlər ki, kim Şəvval ayında evlənərsə, o xoşbəxtçiliyi tapmaz, müvəffəq olmaz. Ayşə anamız deyir ki, Subhanallah, deyir, necə də deyir, belə olsun ki, hansı ki, deyir, Allah Rasulü sallallahu aleyhi ve sellem deyir, mənim də Şəvval ayında evlənmişdir və mənim də Şəvval ayında deyir, ailəsini qurmuşdu, yəni ki, o toy gecəsi də Şəvval ayında baş vermişdi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrinin içində ən çox sevdiyi, hazırda yaşadığı zövcələrinin içində kim idi? Ayşə anamız. Allah ondan və bütün səhabələrdən razı olsun. Və bəziləri ərəblərdən bəzi simalarda uğursuzluq görürdülər. Məsələn, onlardan biri sər-sər gəlib dükkanın açanda və onların dükkanına axsaq, kör, şikəst birisi gələndə o zaman dükkanı bağlayıb gedərdi ki, artıq bugün ticarət olmayacaq və ya da bugün ticarət zəif olacaq, bağlayıb gedərdilər. İndi görün, o cahiliyyət vaxtı elinən əməllər idi, onların elədiyi əməllərə baxın, bu günləri İslam 1444 ildə İslam dini təbliğ olunur, İnsanlar böyük fəxirlə özlərini İslam'a nisbət edirlər, müsəlman sayırlar, qara pişik qabaqlarından keçəndə işə gedmirlər, geri dönürlər. Süpürgə üstlərinə deyəndə süpürgəli üstünə tüpürürlər. Nə bilim, xoşlarına gəlməyən bir adam qarşılarına çıxanda ona uğursuzluq kimi baxıb işdən geri dönürlər. Asqıraq tək gələndə deyirlər, tək gəldi, işimiz alınmayacaq. Qardaş, işləri alındıran, yoluna qoyan, düzən verən, müvəffəq eləyən Allah Taaladır. Xeyirləri hasil eləyən Allah Taaladır. Bir şeyin olmasına ol deyən Allah Taaladır. Əgər Allah Taala bir şeyə ol deyərsə, o da olar. Kun feyakun. Allah Taala ol deyər, o da dərhal olar. Və necə ola bilər ki, Allahın ol dediyi şeyə tək səbir mane olsun? Necə ola bilər ki, Allah Taala bir şeyə əzəldən ol deyibsə, qara pişik sənin qarşından keçməyi onu uğursuz eləsin. Kiminsə sənin dükanına girməsi, yolda qarşıva çıxması, qara pişiyin keçməsi, ağ pişiyin keçməsi sənə uğursuzluq gətirsin. Görün, dünyada yayılmış, yəni ki, kütlə ilə, demirəm, hansısa bir ümmət, hansısa qövüm, kütlə olaraq 13 rəqəmindən qorxurlar. 13 rəqəmindən uğursuz rəqəm kim baxırlar? Bəzi təyyarələrdə ümumiyyət heç 13 rəqəmi yoxdur. Çünki o rəqəmdə olan kürsüyə heç kəs bilet almır. Görün, insanlar bu barədə nə qədər geri zəkalıdırlar. Subhanallah, yəni ki, əgər təyyarənin başına bir qəza gələcəksə, təkcə o 13 yazılan kürsüyə gələcək. Və yaxud da 13 yazılan tarixə gələcək, 13 tarixində heç kəs toy eləmək istəmir. O vaxtlarda çox az sayda görəsək ki, kimlərsə toy eləsin. Niyə görə? Çünki uğursuz kim baxırlar? Subhanallah, sən Allahdan qorxub təqva üzərində yaşayırsansə, qul haqqına girmirsənsə, gözəl bir insanları, necə deyim, insanlardan bir insanları belə deyək, onlara şər eləyib, onların şərrindən qorxmursansə, sənin başqa nə qorxun olmalıdır ki? Allah Taala səni sevirsə, Allah Taala sənə xeyir istəyirsə, sənə 13 rəqəmi nəyə niyə bilər ki? 13-ündə olan şey sənin başına nə gətirə bilər ki? Əksinə, Allah Taala təkdir və tək olanı sevir. 13 rəqəmi də tək rəqəmlərdən sayılır. Allah Taala vitirdi və vitiri sevir. Təkdir, tək olanı sevir. Təkdən qorxmaq lazım deyil, tək səbirdən qorxmaq lazım deyil. Yəni insanlar biraz da heç olmasa, yəni belə deyək, imanla, təqvayla yanaşa bilmirlərsə, biraz da ağılla yanaşsınlar. Və hamı özün ağıllı sayır axı. Və özü bu qədər ağıllı sayırsa, necə ola bilər ki, sən o qədər dayaz düşüncə ilə baxırsan məsələlərə?
Buğun var, saqqalın var, yaşın var, başın var, diplomun var. Bəlkə də daha ali diplomların var. Görürsən, kiçik bir uğursuzluqlardan qorxursan. Toyğun yumurtası tərsə gələn kimi qaçırsan falçıya. Elə bilirsən ki, oradan çıxış yol tapasa, hər nə oldu falçıya, kahinə. Bu hansı müsəlmana yaraşan, hansı ağıl sahibinə yaraşan bir əməldir? Nəinki müsəlmana? Ona görə Allah Taala bu sifətlərdən hətta icazəli olan bəzi şeyləri tərk edən insanları belə öyür. İcazəli olan şeyi tərk edir. Adam bilir ki, ruhiyyə tələb eləmək olar, icazəlidir. Lakin tələb eləməsə onun yəqinliyindən, Allaha olan təvəkkülünün gücündən, güvənindən xəbər verir. Və həmçinin də ərəblər cahiliyyət vaxtı bəzi həftənin günlərini də uğursuz sayarlar. Onlardan da biri üçüncü gündür. Onlar üçüncü gün çalışarlar ki, heç bir şey eləməsinlər. Yaxşı, bu hədislə başqa bir hədis var ki, zahirən ziddiyyət təşkil edir. Kim deyir hansı hədisdir? Hə? Yox. Bu məsələ ilə yox, bu hədis deyil. O, gəlir ki, ərəblər adətlərindən üçüncü günə uğursuz. Biz dedik ki, uğursuzluq yoxdur. Düzdür mü? Başqa hədis var ki, orada deyilir uğursuzluq. Əhsənd. Peyğəmbər sallallahu əleyhi və səlləm Buxar və Müslimdə keçən hədisdə buyurur ki, əgər uğursuzluq, ya deyir ki, uğursuzluq üç şeydə var. Uğursuzluq üç şeydə var və onları sadalayır. Kim sadalayar? Zövcədə, evdə və minikdə. Yaxşı, o hədislə bu hədisi necə cəm eləyə bilərik? Biz dedik ki, uğursuzluq yoxdur. Bu məsələyə alimlər iki yöndən yanaşır. Bəziləri deyirlər ki, Bəziləri deyirlər ki, uğursuzluq yoxdur. Sadəcə bu hədis istisna eləyir. Şəriətdə də belə bir şey var. Usulda da qaydadır. Ümumda gələn bir şeyi başqa bir nas gəlib istisna eləyə bilər. Başqa bir nas gəlib istisna eləyir. Uğursuzluq yoxdur, amma bu üç şeydə var. Məsələn, azı dişi olan heyvanlar və caynağı olan quşları şəriətimiz haram eləyir. Düzdür mü? Lakin elə bir heyvan var ki, onun azı dişi var, onu şəriətimiz istisna eləyib. Düzdür mü? Və beləcə, şəriətin istisna elədiyi şeylər var. Burada da deyirlər ki, şəriət bu üç şeyi istisna eləyib. Lakin, başqa alimlər məsələyə daha dəqiq yanaşaraq deyirlər ki, hədisin Müslümdə keçən ləfslərinin birində gəlir ki, əgər uğursuzluq olsaydı, ləvkənət təşəum, əgər deyil uğursuzluq olsaydı üç şeydə olar. Bu da onu göstərir ki, uğursuzluq əslində üç şeydə də yoxdur. Ona görə kişi evində də, ailəsində də, miniyində də uğursuzluq axtarmasın. Ola bilsin insan desin ki, qardaş, mən bu evi alandan xeyir tapa bilmirəm. Ola bilsin ki, göz dəyib sənə. Evi almışsan, nəzərə gəlmişsən. Ola bilsin evi almışsan, sehir eləyiblər sənə. Ola bilsin evi almışsan, sonra halal-haram məsələlərinə laqeyd yanaşmışsan. Allah Taala sənin işlərindəki olan müvəffəqiyyətini azaldıb. Onu evdə axtarmaq lazım deyil, insan onu özündə axtarmalıdır. Əgər insanda uğursuzluqlar baş verirsə, bu insan özündə axtarmalıdır. Allahla arasında olan bağı düzəltməyə çalışmalıdır, günahlarına tövbə eləməlidir, istiğfar diləməlidir və Allaha tərəf dönməlidir ki, Allah da ondan çətinlikləri qaldırsın. Və belə olduğu halda, bəli, artıq onda insan gerçək bir şəkildə tohid əhli, tohidi həyatında gerçəkləşdirmiş, təhqiq eləmiş sayılır. Və bu barədə inşallah ki bu qədər Allah Taala bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabi olanlardan eləsin. Və ən doğrusunu Allah bilir. Və axir davana elhamdülillahi rabbil alamin. Vəssalatu vəssalamu alə nəbiyinə Muhammedin və alə alihi və sahbihi əcməin.